Getdik kənsə. Qeydi başlatdım. Subject verb agreement. Yəni mübtədə xəbər uzlaşması. Dərdimiz nədir? Əmizar fərqini bilmək. Qardaşlar, izlə arın nə fərqi var? Bax burada niyə boya iz veriblər? Mənim tək də ona görə. Sö qutardı. Təkə tək, cəmə cəm. Burada niyə attract, cəzb etmək ifadəsinə s veriblər? Çünki picture təkdədir. Bilirsiniz də, bax, Qasım, bayaq onu sən məndən soruşdun. Deyirsən ki, Mənim. hə, o feildə niyə S var? Çünki, qardaş, əgər sənin ismin mübtədan təkdirsə, xəbər də tək olmalıdır. Tamam mı? Təkrar eləyirəm. Bax, orada əgər pictures yazmış olsaydı, sən attracts verərdin, yoxsa attract? Attract. Bəli. Fərq buradadır. İngilisində isimlər cəmlənəndə S götürür, feilin S-i atılır. İsim cəmlənəndə S götürür, feil təkdə olanda S götürür. Sök qurtardı. Sonra was ilə were-nin fərqi nədir? Niyə burada was veriblər? Çünki street ifadəsi təkdədir, küçə sözü. Niyə prisoner-ın arxası ilə has veriblər? Niyə have verməyiblər? Çünki yenə prisoner təkdədir. Əgər prisoners olsaydı, olacaqdı nə? Have. Əgər burada streets olsaydı, olacaqdı və. Bu şəkildə. Biz deyirdik də, to be-nin hansı formalar var indiki zamanda? Am, is və are. Zaten yuxarıda da yazıblar, sadəcə mən alt-alta səliqəli olsun deyə qarşılıqlı görəsiz deyə yazıram. Was və və. Amzar indiki zamandadır, was və keçmiş zamandadır. Am təkcə aynan işlənir, is və was. Təklərlə işlənir, arsə cəm isimlərlə cəm mübtəda ilə işlənir. Qutardı, getdi. İndi do və does fərqinə baxaq. Qasım, niyə burada do veriblər? Niyə burada do veriblər? Cəmdir, çünki. Çünki sənin mübtədan cəmdir. Köməkçi mübtədə əsas feildə sənin mübtədan burada your parents olduğuna görə sən köməkçini do does arasından cəm olan do-nu götürməlisin. Qutardı, getdi. Əgər burada parent olsaydı, Qasım, sən do-nu nə ilə əvəzləyəcəkdin? Hə, Qasım? Azından, bəli. Sök, səsim at. Bəli. Keçdi üçüncü başlığa. Fikir verirsiniz, mənim xəbərlərim burada hamısında cəm verilib. Niyə? Çünki həmcins iki mübtədalama, iki dənə mübtədalarımız var orada. Boy and girl. Uncle and aunt. Bizim həmciz iki mübtədamız olanda avtomatik xəbərdə cəm olmalıdır. Boss and-də iki nəsnəyə vurğu olduğuna görə, həm ana, həm ata dediyinə görə sən R verməlisən. Şagirdlər burada coffee and tea-ni görürlər. Deyirlər, axı, müəllim, demişdiniz tea sayılmır. Niyə onun xəbəri vödür? Axı, bizim əlimizdə neçə nəsnə var? İki dənə. Coffee və çay olduğuna görə xəbəri də cəm verməlisən. Bax belə. Sonra keçək növbətiyə. Bu mövzu əslində sənə ilin başında isim mövzusunda deyilib və tanış olmalıdır. Nədir bu məsələ? Deyirdik ki, söz önü görəndə biz söz önündən əvvələ baxırıq. İndi buradakı bağlayıcıları görəndə siz nə edəcəksiniz? Bunlardan əvvələ baxacaqsınız. Along with görəndə əvvələ baxacaqsan. With görəndə əvvələ baxacaqsan. Nə deyir? Deyir ki, elə sən özün də oxuya bilərsən. Bacıları ilə yanaşı Brown da bu şəhərdə 2 il yaşayıb. Vurğu olunan Brown'dur. Ona görə xəbər nədir? Təkdir. Valideynləri ilə birlikdə qız da hər həftə parka gedir. Qıza görə, vurğulanan qıza görə nə verirsən? Xəbəri tək verirsən. Bax belə. With, along with, together with və as well as. Bu ifadələr görəndə, bu ifadələrdən əvvələ baxmaq lazımdır xəbərin tək cəm olduğunu müəyyən etmək üçün. Sonra keçək növbətiyə. Burada da həmin nümunələri görürsünüz arxasından. Keçək növbətiyə. Bu yenə bağlayıcı mövzusundandır. Xatırlayırsınız, mən bunların hamısını bağlayıcılarda arda-arda düzmüşdülər və orada demişdim sizə ki, either or, neither nor, not only but also da xəbəri müəyyən etmək üçün hara baxmaq lazımdır?
Bax elə orun özündə. Hara baxmaq lazımdır? Gəncsə, xəbərə yaxın olan sözə baxmaq lazımdır. Tom və ya qardaşı bu məsələdə cavabdehdilər deyəndə sən qardaşın əsas götürməlisən. Mənim orada Nədə? nidra görə Necə? voz verilməyib. Necə? Orada nidra görə voz verilməyib. Nidra görə nə verilməyib? İz. Yox, bax, nidra yəni bunu təkrar quruluşu deyirsənsə, bəli, bu quruluşda izə, xəbərə yaxın olan köynək sözünə görə iz verilibdir. Ayaqqabılar sözü cəmdədir, köynək təkdədir. Deyir, nə ayaqqabı, nə ayaqqabı. Hətta biz bunu nə ayaqqabılar deyək. Nə ayaqqabılar, nə də köynək, baha deyil. Vurğu olunan söz köynək kimi dəyərləndirib, orada xəbəri tək götürürsən. Tamam? Nəinki tələbələr, həm də onların rəhbəri deyəndə, buradakı rəhbər sözünə görə voz verməlisən. Aydındır. Sonram gəldik növbəti qrupumuza. Yenə əvəzlikdən bir başlıqdır. Bunların ortaq xüsusiyyətinə görə bir qruplaşdıraq həmən. Each, either, neither, another. Gənclər, bunların ortaq xüsusiyyəti nədir? Tək xəbər. Bunlar tək isim, sayılan tək ha özdə. Vurğuluyaq ki, sayılan tək və nə istəyəcəklər? Tək xəbər istəyəcəklər. Bunlar diqqət eləyərsiz. Bəs sağında verilmiş törəmələrin ortaq xüsusiyyəti nədir? Nə xatırlayırsınız? İsim olmayan yerə verdik. Bəli, isimdən işlənmirdilər, ofdan işlənmirdilər. Bunlar yəliyə düşəndə apostrof S-dən düşürdülər. Və hamısının xəbəri nə olurdu? Tək. Bəli, tək xəbər olurdu. Elə burada da works-ı görə bilərsiniz, has-ı görə bilərsiniz. Elə deyil. Match-ın xüsusiyyəti nə idi? Match sayılmayan isimlərlə işlənirdi və avtomatik xəbər tək olurdu. Bir dənə burada qəşəng bir not var. Each dedik ki, each də, neither də sayılan təkdən işlənirdi. Bir not düşdüm yuxarı. Amma fikir verin, cəm isimdən işləniblər burada. Niyə? Orada futbol sözüdür. Burada of-a görə. Bu ifadələr of-dan işlənəndə cəm isimlərlə işlənirlər. Amma xəbərləri yenə nə olur? Tək olur. Nə deyir burada? Futbolçuların hər biri, cavabların heç biri, yenə hər biri birinə, heç biri yenə birinə vurğu olunduğuna görə xəbəri tək götürməlisən. Bu da əvəzlikdə sizə deyilibdir. Bax belə. Aydındır gənclər. Sonra burada kəmiyyət bildirənlərdən bizə bir məlumat toplusu var. İşarələdiyim qrupun ortaq xüsusiyyəti nədir? Cəm xəbər tələb etməli. Cəm isim. Cəm isim. Cəm xəbər. Several bir neçə, few çox az, a few bir neçə, only a few çox az. Both əvəzlikdən gəlib düşüb bura hər ikisi. Many çox. Hamısının mənasına baxanda görürsən ki, qardaş, bunların cəm isimdən işlənməsi lazımdır. Və xəbərin də avtomatik nə istəyir? Cəm istəyir. Bəs bu others the others-ın xüsusiyyəti nə idi? Bunlardan sağa isimlə işlənmə gəlmir. Bunlarla isim o halda işlənər ki, bunları bir dənə apostrofla yəliyə salasan. Və bunların xəbəri nə olurdu, qardaş? Digərləri, başqaları deyəndə cəm məna verdiklərinə görə cəm xəbər olurdu. Bax, bunu da yadda saxlayarız. Sonra gəldik növbəti qrupumuza. Bunların ortaq xüsusiyyəti nədir sizcə? Some, any, none, all, more, most. Bunlar həm sayılan cəmlərdən işlənirlər. Nə sayılan? Cəmdən işlənirlər, cəm isimdən. Avtomatik xəbər nə olur? Cəm olur. Cəm. Bunlar həm də sayılmayan isimlərlə işlənirlər. Tək. Onda xəbər nə olur? Tək. Tək olur. Sö. Burada da bunun nümunəsini görə bilərsiniz. Tort sayılmadığına görə xəbər nə verilib? Tək. Kitablar sayıldığına görə samla işlənən kimi avtomatik cəmlənib. Xəbər nə olub, qardaş? Cəm olubdur. Yəni, işləndiyi ismə görədir bunların xəbərin tək cəm olmağı. Sonram, keçək növbətiyə.
Heyəzəyədə təzəcə elə modal mövzusuna yaxın keçmişdik bunu. Bunlardakı əsas məsələ nə idi? Fikir verirsiniz, bu da pine tree, oak var, cəm oak ağacı var və təkdə olan pine tree var. Amma xəbəri nə veribdi? İz verib. Niyə? Niyə qardaşlar? Çünki Yazıya tek kırın. end olanda xəbərə yaxın olan söz əsas götürməlisən. Əgər burada oak cəm olaraq pine tree-nin yerində olsaydı xəbəri are verəcəydin və yaxud da elə pine tree-ni cəmləyib oku tək versəydin, sən yenə cəm verəcəydin. Yəni xəbərə yaxın olan sözü götürsən, qurtardı, getdi. Elə neither nor görsüz gətirib there is, there are ifadəsində işlədiblər. Niyə iz veriblər? Xəbərə yaxın olan söz tək olduğu üçün. Bax belə. Gəldik növbəti başlığa itə. İt zaten üçüncü şəxsin təkində olduğuna görə həmişə xəbərini tək istəyəcək. Mənası o deməkdir. Çox üzərində durmayaq. Ehtiyac yoxdur. 11. Deyir, ölçü, zaman, məsafə, pul, faiz olanda sən onun xəbərini tək verməlisən. Gənclər, deyək ki, qabağınızda bir 1000 dollar var. Və o 1000 dolları tək-tək hamısını düzüblər. O 1000 dolların hamısını nəzərdə tutub deyəndə ki, o 1000 dollar mənim üçün bəsdir. Sən hər dollar tək-tək nəzərdə tutsan, yoxsa oradakı miqdarı nəzərdə tutsan? Miqdarı. Miqdarı nəzərdə tutuna görə tək-tək dollara vurğu eləməyə ehtiyacı yoxdur. Ona görə neynirsən? Belə ölçü olanda, məsafə anlayışı, zaman olanda o xəbəri tək verməlisin. 100 kilometr mənim üçün uzaqdır deyəndə, yenə hər kilometri, hər metri tək-tək nəzərdə tutmursan. Ümumi o məsafə nədirsə, onu nəzərdə tutub xəbəri tək verirsən. Növbəti kəsir məsələsidir bu 12-də. Kəsirlərdə yadınızda saxlayın. Xəbərin tək cəm olması xəbərə yaxın olan sözə görə vurğulanır. Yarısı, dörddə biri, dörddə üçü, bunlara görə yox. Stola görə, kitaba görə, tək olan yer kürəsi sözünə görə xəbəri tək verirsən orada. Və yaxud da ki, stol və kitaba görə cəm verirsən. Növbəti 13-cü başlığa baxaq. Gənclər, 13-cü başlıqda sizə tanış gələn nə məsələ var? Və bu rich və old'un normalda hansı nitq hissəsinə aid olduğunu bilirsinizmi? Nə deməkdir rich? Varlı. Old, qoca. Bəs niyə buradakı xəbərlər cəmdir? İsimləşəcəm olur. Cəm olur. Nəyə görə isimləşərək cəmləniblər? Qabaqlarındakı Z-yə görə. O sözləri unutmuşsa siyahını açıb təkrarlamaq lazımdır. The blind, the young, the disabled. Okay? Sonra keçdik a number of, the number of fərqinə. Hər ikisi necə isimlə işlənir? Tək. Yaxşı bax, xətt çəkdiyim yerə. Hər ikisi cəm isimlə işlənir. Amma a number of-un xəbəri cəm olur, the number of-un xəbəri tək olur. A number of bir sıra, bir çox deməkdir. Burada da işarələndiyi kimi the number of isə sayı deməkdir. Buna diqqət eləyərsiniz. İlin başında sentyabrda keçmişdik bunu sizə. Gəldik 15-ə. Deyirdik ki, who, what mübtədanın sualı kimi işlənərsə, ondan sağda gələn xəbər nə olmalıdır? Tək olmalıdır. Mən bir az daha işi fərqli bir yerə aparıb vurğulamaq istəyirəm ki, burada fail olarsa tək olmalıdır. Niyə? Bura yazıram. Who boşluq, your friends. İndi mən bura is verərəm, yoxsa are? Is. Qardaşım, friends cəmlənib burada. To be forması olanda, əmzar olanda, was və olanda ismi xəbərlə uzlaşdırmalısan. Kimdirlər sənin dostların? Təkrar edirəm, to be olanda uzlaşdır, fail olanda tək ver. Qutardı, getdi. Ən rahat tapma yolu budur. Mənim orada fail deyil, ha? Tubini fail kimi öyrədirik. Prostu burada xəbər sonluğu kimi işlənir də, dır üstü dörd kimi işlənir.
üstü 4 olub xəbər uzlaşması eləyəndə, ismi xəbərlə mübtədanı uzlaşdıranda, sən mütləq ismi xəbərə görə hərəkət eləməlisən. Amma feil olanda avtomatik tərəddüdsüz tək verməlisən. Tamam? Ben. Keçdik növbəti başlığa. Fikir verirsiniz, burada nisbilər var. Mən qadına kömək etdim. Hansı qadına? Kim ki ağır çantalar daşıyırdı. Niyə burada vozdu? Çünki çantaları daşıyan qadın təyin olunarkən biz onu ona uyğun xəbərini verərkən tək verməliyik. Əgər bu qadın cəmlənibsə avtomatik neyniyəsən? Onun xəbərini cəm verəcəksən. Qadın İsmi sözü elə cəm olmur demiş ya. nə? Olma. O sözler hemşe cəm olmur. Main Yox. Dində o kökündən dəyişərək cəmlənir də men olur, woman da woman olur. Bunu niyəsə deyirik, bax bu nisbini. Bayaq sənə dedim ki, huvuddan sağda xəbər tək olmalıdır, elə deyil. Sən də götürəcəksən, hə, deyəcəksən, bu xəbəri tək verim. Axı onunla bu eyni şey deyil. Orada huvud mübtəda yerində idi. Burada huvud nisbi əvəzlik kimidir, bağlayıcı kimidir. Tamam mı? Və biz burada nisbi əvəzlik kimi işlənəndə artıq huvuda baxmayacaq. Təyin etdiyimiz woman və woman-ə baxacağıq. Buna diqqət ediniz. 17. Bu da sizə deməli təsriflənməyən formalarda keçildi. Məsdər formalar kimi. Bizim məsdər formalarımız iki cürükdür, elə deyilmi? Biri gerunduydu, V4 kimi yazılan. Biri də tuğlu olan idi. İndi bir məsələ var. Bax burada. Deyir ki, vəhşi heyvanları öldürmək qadağandır. To kill wild animals is forbidden here. Əziz qardaşım, qadağan olan vəhşi heyvanlardır, yoxsa onları öldürmək? Onları öldürmek. Bəli. Deməli, sənin mübtədan Cəmi. buradakı nədir? Məsdər formasıdır. Sən animalsa yox, nəyə baxmalsan? O məsdərə baxmalsan. Əgər burada qayıdıb desəydi ki, to hunt and to kill, sənin iki dənə mübtədan olduğuna görə xəbərin iz olacaqdı. Ar. Var. Ar. Bax bunlara diqqət eləyərsiz. Fikir verirsiniz, computer cəmdədir. Amma sən xəbəri tək vermisən. Niyə? Sənin mübtədan computers deyil. Counterləri istifadə etmək olan oradakı using-dir. Buna diqqət eləyin. Bunlar qəbula düşür. What the teacher said, müəllimin nə dediyi tamamilə doğruydu. Bu heç olmasa birərə nisbətən daha rahatdır. Belə. Burada da deyir bir tövs söz birləşməsi kimi götürəndə yenə tərkib hissəsinə baxsan görsən təkdirsə xəbəri tək verirsən, cəmlisə cəm verirsən. Yaxşı. Sonra 18. Bütün riyazi hesablama əməlləri vurma, bölmə, çıxmaq cavablarını hamısını təkdən versən, üzərində durmayacağım, elə də bir önəmli bir məsələ deyil. Sonra ilin başında keçdiyimiz bir məsələ var burada. Nə deyir? Xəbəri deyir, iz verib, voz verib. Niyə? Sözönü olanda sözönündən əvvələ baxırsan. Və orada baxırsan ki, price təkdirsə, xəbəri yenə tək verməlisən. Amma sözönündən əvvəlki kətsə görə burada nə veriblər? V veriblər. Biz elə bunu of-un üzərinə öyrənmişdik. Deyirdi elə of görən kimi ofdan əvvələ bax. Bu təkcə ofdan biten bir məsələ deyil. Söz önü dəyişə bilər. Of da ola bilər, to da ola bilər, about da ola bilər, with da ola bilər, on da ola bilər. Əsas məsələ söz önündən əvvələ baxıb xəbəri düzgün tapmaqdır. Sonra keçdi 20-yə. Bəs söz önü olmazsa hara baxacağıq? Söz önü Sağ olmazsa xəbərə yaxın olan sözə, axırıncı sözə baxırsan. Qurtardı getdi. Əsas sözə. Polis zabiti sözündə normalda bilirsə polis toplu isimdir. Toplu ismi Zabitiram. biz orada arla verməliyik, amma polis zabiti deyəndə artıq zabitə görə qərar verəcəksin. Məsələn, mebel sözü sayılmır. Ona qalsa biz iz verməli diyor. Amma mebel mağazalar dediyinə görə neyniyəsən? Axırıncı söz mağazanı əsas götürüb xəbəri cəm verəcəksin. Mebel mağazaları deyir ki, bu küçədə üzbəyüzdülər deyəndə nədir üzbəyüz olan? Mebellər yoxsa mağazalar? Mağazalar. Yola. Ona görə ar versin. Bu qədər.
Bu dersin, yani ümumiyyətlə təkrar kimi dəyərləndirdiyimiz bu başlığın izahı bu qədərdir. Və qeydi dayandırıram artıq.